Salam, əzməkləri dostlarım, mən izləyən valideynlər. Deməli, səhifə ondan etibarən izah etməyə başlayacağım. Başlamadan əvvəl qeyd edeyim ki, WhatsApp qrupumun və Instagram hesabımın linkini videonun aşağısında yerləşdirmişəm. Hər sırada sözlərdən biri yanlış yazılıb. Həmin sözü dairəyə al və uyğun sətrin qarşısında düzgün yaz. Deməli, neft, rəsim, məşq, zəng. Burada rəsim sözü yanlış yazılıb. Çünki i olmamalı, düzgün formu olmalıdır. Rəsim. Hökm, rəng, üz, nəbs. Burada hökm sözü yanlış yazılıb. Hökm sözündə ü olmur. Yəni bu söz bir hecalı sözdür. Hökm. Sədir, zülüm, dövür, qəsr. Burada dövür sözü də eyni də hökm sözü kimidir, olmalıdır, dövür. Səbir, rəhim, film, ömür. Film yox, film. Film. Mötərzidə verilmiş sözlərə uyğun şəkillər əlavə etməklə nöqtələrin yerinə yaz. Deməli, xalqımız haqlı və güclü olduğu üçün qalib gəldi. Haq sözü qoşa samitlə bitən sözdür və samitlə başlanan lı şəkilçisi əlavə etdiyim üçün sözdəki samitlərdən, qoşa samitlərdən biri düşüb. Hamı bu sirdən xəbərdar oldu. Görsün, qoşa samitlə bitir rı ilə. Lakin samitlə başlayan dən şəkilçisi artırdığım üçün rının biri düşüb. Məsələnin həlli çox vaxt apardı. Buradakı qoşallıqlardan biri düşüb, li isə şəkilçinin lısıdır. Aydanın görə xətti var. Görsün, burada qoşa samitlərdən biri düşmüb. Niyə? Çünki saitlə başlayan şəkilçi əlavə edəndə qoşa samitlər olduğu kimi qalır. Riyaziyyat fəndi üzrə olimpiyada keçirildi. Yenə də saitlə başlayan iş şəkilçisi əlavə etdiyim üçün qoşa samitlərdən heç biri düşmür. Verilmiş sözlərin iştirakı ilə cümlə qurub yaz. Deməli, mətin, yəni oxuduğumuz hekayə mənasında mətin. Bədi mətin asanlıqla başa düşülür. Digər sözə mətin, yəni dözümlü deməkdir. Baş verən hadisələrə baxmayaraq, Kənan mətin idi, yəni dözümlü idi. Bu hadisədən bir əsr keçmişdi. Əsr bir zaman bildirir. Əgər isi yoxsa, bu bir zaman bildirir. Bir əsr, yəni 100 il mənasında. Bu hadisədən bir əsr keçmişdi. Digər sözü isə əsr sözdür. Bu Xəlil düşmən əsirliyindən xilas oldu. O, səhv hərəkətdə görə üzr istədi. Ördək ailəsi göldə üzürdü. İpək qurdu və hörümçək haqqında bildiyim məlumatlar əsasında cədvəl tamamla. Birinci yazacaq hörümçək, qarşısında yazır onun xüsusiyyətində ki, tor hörür. İkinci yazırıq ipək qurdu, qarşısına yazırıq barama sarıyır və ya da barama toxuyur, fərq yoxdur. Yəni, onların bir cümlə ilə xüsusiyyətini yazırıq. Mən də sizə bir, deməli, bir mətn oxuyacağım. Siz də bu mətn əsasında plana uyğun olaraq mətnin məzmununu aşağıda yazacaqsınız. Zəhmətkeş ipək qurdu tut yarpağının üstündə özünə məskən salmışdı. O həvəslə barama sarıyırdı. Hörümçək isə ona tamaşa edirdi. O artıq bir küncdə torunu qurmuşdu. Hörümçək ipək qurduna baxıb güldü. Qonşu, çox yavaş işləyirsən. Mən isə işimi çoxdan bitirmişəm. Gör nə qəşəng tor örmüşəm. İpək qurdu dedi. Doğrudur, sən cəld işləyirsən. Gördüyün tor da çox qəşəngdir. Amma ondan heç kəsə fayda yoxdur. Sənin torunu süpürüb atacaqlar, mənim baramamdan isə ipək parça toxuyub, paltar tikəcəklər. Deməli, plana əsasən mətnin məzmunu yazacaq. İpək qurdunun barama sarması. Deməli, bu plana əsasən bir və ya iki cümlə deyə bilərsiniz. Deməli, ipək qurdu tut yarpağın üstündə həvəslə barama toxuyurdu. Çalışıram ki, qısa şəkildə yazım uşaqlar. Hörümçəyin lovğalaması. Deməli, planımızda ikinci hörümçəyin lovğalaması. Hörümçək lovğalanaraq ipək qurduna nə dedi? Deməli,
Bunu görən hörümçək onun yavaş işlədiyini, özünü isə torunu bitirdiyini dedi. Yəni o lovğalanırdı ki, işini bitirib. Üçüncü plan, İpək qurdunun hörümçəyə cavabı. Deməli, İpək qurdu dedi, sənin torunu süpürüb atacaqlar, mənim baramamdan isə ipək parça toxuyub paltar dikəcəklər. Deməli, biz verilən plan əsasında dinlədiyiniz mətnin qısa məzmununu yazdıq. Mətni oxuyun və oxu və tapşırığı yerinə yetirin. Kobudluğun sonu. Vasif ətrafındakı insanlarla kobud davranırdı. Hamı ondan çəkinirdi. Yoldaşlarını vurur, qızların saçını dartır, iti pişiyi incidirdi. Hətta nənəsi ilə belə düzgün rəftar etməyi bacarmırdı. Bir gün Vasif gördüyü bir hadisəni sinif yoldaşlarına danışmaq istədi. Amma oğlanlar ona qulaq asmadılar. Vasif əhvalatı qızlara danışmaq istədi. Yaxınlaşan kimi qızlar da dağılışdılar. Vasifin kefi pozuldu. Eve gələndə itlə oynamaq istədi. Amma toplan onu görən kimi küçəyə qaçdı. Əlacı kəsilmiş Vasif nənəsinin yanına gəldi. Nənə nəvəsinin üzünə belə baxmadan sakitcə corab toxumağa davam etdi. Vasif tək qaldı. Lap tək tənha. Müəllif Gülşən Orucova. Oxuduğum mətnlə gicitkən mətninin növünə, məzmun və ideyasına görə müqayisə et. Deməli, biz bu mətni gicitkən mətni ilə müqayisə edəcəyik. Deməli, uşaqlar, gicitkən mətnin növü təmsildir, kobudluğun sonu isə hekayədir. Mövzusu ətrafdakıları dalaması, kobudluğun sonunda isə oğlanın hamıya kobudluq etməsi idi. Ortaq xüsusiyyət hər ikisinin tək qalması idi. İdeyada uşaqlar ortaq tərəfə, baxın bu iki hissəyə heç nə yazmırsınız. Bunların ideyası ortaq idi və bu ortaq xüsusiyyətlər olan hissəyə yazacaqsınız. Yəni ideyanın qarşısında olan ortaq xüsusiyyətlərə. Deməli, ideyada bax bu hissəyə yazırsınız ki, insan ətrafdakılara necə davranarsa, özü də eyni münasibəti görər. Baxın bu hissəyə yazacaqsınız. Yəni ideya ortaqdır. Hansı cümlələrdə heyvanlar şəxsləndirilib? Həmin cümlələri qeyd et. Deməli, qarışqanın güclü iy bilmə qabiliyyəti var. Burada şəxsləndirilmib, yəni qarışqanın xüsusiyyətindən danışılır. Tülkü dovğanı leyləyin qabağına qoydu. Bu əlbəttə ki, şəxsləndirilib. Sizcə tülkü ilə leylək dovğa yeyir ki, onların qabağını bir-birinin qabağına dovğa qoysunlar. Çaqqal tülkünün hiləsinə aldandı. Bəli, bu da şəxsləndirilib. İpək qurdu kəpənəyin bir növüdür. Burada bizə ipək qurdu haqqında məlumat verilir. Dovşan kirpi ilə dostluq etməyə qərarı aldı. Burada isə heyvanlar şəxsləndirilib. Kirpi və ilan təmsilini oxu və öz sözlərinlə yaz. Obraz adlarının yazılışına diqqət et. Deməli, kirpi və ilan. Kirpiyə dedi ilan, gəl dost olaq yaxından. At ki iynələrini, yaxşı tanıyım səni. Artsın sənə hörmətim, çoxalsın məhəbbətim. Kirpi dedi, çox gözəl. İynələri atım gəl, zəhərini at sən də. İnam oyansın məndə. İlan dedi işimdən, mən sancmaq vərdişimdən əl götürmərəm əsla, dağılsa bütün dünya. Sancmaq olub vərdişim, zəhərsiz keçməz işim. Mir Mehdi Seyidzadənindir. Çox maraqlıdır. İndi isə bunu məzmununu öz sözlərinizlə yazacaqsınız. Və biz burada cümlənin ortasında və sonunda deyək də burada. Görürük ki, ilan böyük hərflə yazılıb. Əgər heyvanlar şəxsləndirilirsə, yəni insana aid xüsusiyyət heyvanların üzərinə köçürülürsə, bu zaman heyvan adları böyük hərflə yazılacaq. Çünki şəxsləndiriliblər. Deməli, yazırıq. İlan kirpiyə dost olmağı təklif etdi. İlan dedi, dost olmaq üçün iynələrini atmalısan. Kirpi isə ilan yaranması üçün ilanın zəhərini atmasını istədi. İlan isə zəhərini ata bilməyəcəyini bildirdi. Vəzifəsinin sancmaq olduğunu bildirdi.
Onların dostluğu baş tutmadı. Qısa şəkildə belə yaza bilərsiniz. Növbəti səhifəyə baxaq. Cümlələrdə səhv yazılmış sözləri tap. Altına xətt çək və cədvəldə düzgün yaz. Paçtalyan dostumdan gələn məktub mənə verdi. Burada paçtalyan sözü səhv yazılıb, yazırsınız poçtalyon. Mən əvvəlcə altına xətt çəkim, sonra sözlərin düzgün yazılışını göstərəcəm. Dayan velosiped aldı. Velosiped yox, velosiped. Dünənki konsert maraqlı keçdi. Konsert yox, konsert. Sinifimizin kollektivi iməclikdə iştirak etdi. Kollektivi yox, kollektivi yazırıq. Məktəbimizdə zəngin laboratoriya var. Laboratoriya yox, laboratoriya. İndi yazacağım düzgün formasını uşaqlar. Traktorun motoru yox, motoru. Deməli uşaqlar, baxın 1, 2, 3, 4, 5, 6. 6 sözdür və biz bu sözləri sırayla burada verilmiş cədvələ düzgün formada yazırıq. Nöqtələrin yerinə A yoxsa O saitlərindən uyğun gələnini və ya O saitlərindən uyğun gələnini əlavə et. Deməli, bu sözlərin də düzgün formasını yazacağım. Ən yaxşısı elə mən burada qeyd edeyim. Paroxod, paraxod, komandir. Bu od, bu adı. Badminton, pomidor, voleybol, ver, tol, yot, ver, tol, yot. Səhv yazılmış sözləri seç, düzgün yazmaqla cümlədə işlət. Deməli, mühasirə, həşərat, mühit, təbaşır sözləri iş dəftərində yanlış yazılıb, düzgün formalarını mən bura köçürdüm. Siz isə həmin baxın bu sözləri cümlədə işlədəcəksiniz. Deməli, bu şəkildə cümlələr qura bilərik. Düşmən ordusu mühasirəyə alındı. Həşəratlar kənd təsərrüfatına ziyan verirdi. Xəlil yeni mühitə öyrəşə bilmirdi. Cəmilin çantasını kimsə təbaşir ilə yazmışdır. Hər sırada səhv yazılmış sözü müəyyən et. Deməli, elə burada baxan kimi görünür ki, çi yanlış yazılıb. Komanda yox, komanda olmalıdır. Amma digər sözlər kombinat, kosmonavt, somavar sözlər düzgün yazılıb. Müqayisə, müqavimət, rütubət, ümumi rütubət yox, rütubət. İkincisi U olmalıydı burada. Sübut, müdür, müxbir, bünövrə. Burada müdür yox, müdir olmalıdır. Pilləkan. Elə A variantı yanlış yazdım. Digər sözlərə də baxın ki, biləsiniz ki, məsələn, bu həşərat sözü necə yazılır, nəqərat sözü necə yazılır. Qavruş mətninin baş qəhrəmanına aid obraz xəritəsi tamamdır. Əvvəlcə biz obrazın təqdimatını eləyəcəyik. Qavruş necə idi? Uşaqlar, biz təqdim edərkən deyə bilərik ki, o kimsəsiz, kasıb idi. Deməli, obrazın təqdimatına yaza bilərik kimsəsiz, kasıb, evsiz idi. Kimsəsiz, kasıb, evsiz idi. Bəs sizcə, Qavruşun xarakteri necə idi? Düzdür, biz orada onun müxtəlif xarakterlərlə qarşılaşırıq, amma ən əsasını götürsək, deyərik ki, o mərhəmətlidir. Buraya yazacağıq mərhəmətli, qarşısında isə həmin mərhəmətli fikrini mətnə əsasən əsaslandıracaq ki, biz ona niyə mərhəmətli deyirik? Bəli, burada da yazacağıq ki, deməli, o küçədə qalan uşaqlara kömək etdi. Əslində qalsa burada əsaslandırmaq üçün yazmağa çox fikir var. Lakin biz ümumi şəkildə yazsaq ki, onların küçədə qalmasına icazə vermədi, bu kifayət eləyər. Düzdür, mən digər tərəfdə qeyd elədim artıq. Məsəl üçün yaza da bilərsiniz ki, o cibindəki sonuncu pulla uşaqlara çörək aldı. Yəni, istədiyiniz fikri yaza bilərsiniz ki, amma əsas odur ki, onun mərhəmətli
olmağını göstərən cümlə olsun. Hissləri. O hansı hissləri keçirirdi? Uşaqlar, biz burada verilən təsvirə əsasən deyə bilərik ki, Qavroş qürur hissi keçirirdi. Nə üçün qürur hissi keçirirdi? Çünki o, cibindəki son pul ilə küçədə ac qalan uşaqlara yardım etdi. Məsələn, həm də o, ona görə qürur hissi keçirə bilər ki, özü ilə o, küçədə qalmış uşaqları öz yaşadığı yerə apardı. Yəni, biz bura qürur hissi yaza bilərik. Yəni, keçirdiyi hisslərə qürur yaza bilərik və bunu əsaslandıra bilərik ki, o, cibindəki sonuncu pulla ac qalan uşaqlara çörək aldı və onları yaşadığı yerə apardı. Daha sonra yadda qalan sözləri və ya hərəkətləri. Yəni, bura hər halda biri yerləşdi. Ya yadda qalan sözünü yazacaqsınız, ya da onun yadda qalan hərəkətini. Məsələn, ona yadda qalan sözlərindən bu hissə xoş oldu ki, o uşağa deyir ki, qorxma, onlar bizim yanımıza gələ bilməzlər, mən buradayam, istəyirsən əlimdən tut. Deməli, o, baladılar qorxmasın deyə öz əlindən tuta biləcəyini də deyir uşaqlara. Ona görə bunu qısa şəkildə yazsaq, yaza bilərik ki, qorxma, mən buradayam, istəyirsən əlimdən tut. Deməli, bu cümləni, bu fikri, baxın, bu hissəyə yazacaqsınız. Yadda qalan sözləri və ya hərəkətləri hissəsinə. Obraza münasibətim. Siz obraza necə münasibət bəsləyirdiniz? Yəni, bu Qavroş mətnini oxuyandan sonra nə düşündünüz bu obraz haqqında? Uşaqlar, obraza münasibətinizi belə ifadə edə bilərsiniz ki, Qavroşun uşaqlara kömək etməsi mənim xoşuma gəldi və ya da ki, Qavroşun kim uşaqları qaranlıq küçədə tək qoymamasını çox bəyəndim. Bu tipli fikirlərinizi, yəni obraz olan münasibətinizi yaza bilərsiniz. Dinlədiyim mətndə kazettanın hansı hüquqları pozulmuşdur? Uşaq hüquqları haqqında Azərbaycan Respublikasının qanununa istinad etməklə fikrini əsaslandırıb yaz. Uşaqlar, mən artıq sizə dərsliyi izah edərkən kazetta mətnini oxumuşdum. Kazettanın hüquqlarının necə pozulduğunu, necə işlədildiyini artıq bilirsiniz. Və siz buradakı nümunə əsasında tapşırığı tamamlayacaqsınız. Nümunə, azyaşlı kazetta mehmanxanda xidmətçi işləyir. Uşaq hüquqları haqqında Azərbaycan Respublikasının qanununun 28-ci maddəsinə əsasən hər bir uşağın ağır, zərərli, təhlükəli əməkdən və təsirlərdən mühafizə hüququ var. Deməli, burada isə yazılıb, 8 yaşlı Kazetta məktəbə getmir. Uşaq hüquqları haqqında Azərbaycan Respublikasının qanununun neçənci maddəsinə əsasən? Baxın, uşaqlar, 22-ci maddəsinə əsasən. Deməli, uşaqlar, burada qanunun sözünün qarşısına yazacaqsınız ki, Azərbaycan qanunun, deməli, 22-ci maddəsinə əsasən hər bir uşağın təhsil almaq hüququ var. Deməli, baxın, bu fikri buradan etibarən yazacaqsınız, qanunun sözünə etibarən. Kazetta valideyn qayğısından məhrum idi. Uşaq hüquqları haqqında Azərbaycan Respublikası qanununun neçənci maddəsinə əsasən? 17-ci maddəsinə əsasən hər bir uşağın ailədə valideynləri ilə birgə yaşamaq, onlardan qayğı görmək hüququ vardır. Deməli, bu şəkildə yazacaqsınız. 7-ci maddəsinə əsasən hər bir uşağın ailədə valideynləri ilə yaşamaq və onlardan qayğı görmək hüququ var. Evi olmayan Kazetta işlədiyi mehmanxanada yaşamağa məcbur idi.
Uşaq hüquqları haqqında Azərbaycan Respublikasının qanununun neçənci maddəsinə əsasən? 20-ci maddəsinə əsasən hər bir uşağın mənzil hüququ vardır. Yazırıq 20-ci maddəsinə əsasən hər bir uşağın mənzil hüququ var. Mətni oxu. Səməd kənddə ən nadinc oğlan idi. Onun əlindən hamı təngə gəlmişdi. Bir adam yox idi ki, Səməd haqqında yaxşı söz desin. Elə qardaşı Elşəni çox, bu qardaşı Elşəni çox narahat edirdi. Bir gün Elşən iri vərəqə davranış qaydalarını yazdı. Həmin vərəqi Səmədin otağının divarına yapışdırdı. Məktəbdən qaydan Səməd divardakı vərəqi gördü və oxumağa başladı. Səncə vərəqdə nə yazılmışdı? Düşündüyünü yaz. Deməli, əgər Səməd nadinc oğlan idisa, hamı ondan bezmişdisə və qardaşı da buna görə çox narahat idi və vərəqdə davranış qaydaları yazıb divara asır. Sizcə Elşən həmin vərəqə nə yazmışdı davranış qaydaları haqqında? Deməli, biz burada məlumat xarakteri, daha doğru tövsiyə xarakterli kiçik bir mətin yazdıq. Əziz qardaşım Səməd, əgər sən insanlara qarşı nəzakətli olmasan, insanları incitsən, heç kim səninlə danışmayacaq, oynamayacaq. Hətta kobud hərəkətlərinə görə heyvanlar da səndən uzaq duracaq. Bunları yazsanız kifayət edir, çünki hər halda Elşəndə, vərəqdə bu tövsiyələri yazmışdı. Şəkillərə bax. Kompüter otağında tələb olunan davranış qaydalarını tərtib et. Açar sözlər klaviatura, elektrik yuvası, naqillər, qadağan işarəsi. Deməli, uşaqlar, bu şəkildə yazdım. Kompüter otağından asılmış qadağan işarələrinə əməl etməliyik. Elektrik yuvasına və naqillərə toxunmaq olmaz. Klaviaturaya yaş əllə toxunmaq olmaz. Klaviaturanın üzərinə əşyalar qoymaq olmaz. Sözlərin düzgün yazılışını müəyyən et və uyğun yerlərə yazmaqla cümlələri tamamla. Deməli, diyaloq, müasir, radio, təbiət. Bu il məktəbdə nöqtə nöqtə istilik sistemi quraşdırılıb. Deməli, burada olmalıdır müasir. Deməli, burada müasir sözünü yazırıq. Bu il məktəbdə müasir istilik sistemi quraşdırılıb. İkinci cümləyə baxaq. Zəlzələ dağıdıcı nöqtə nöqtə hadisələrdən biridir. Zəlzələ dağıdıcı təbiət hadisələrindən biridir. Təbiət yox, təbiət. Nöqtə nöqtə iki və daha çox insan arasında olan söhbətdir. Diyaloq iki və daha çox insan arasında olan söhbətdir. Burada diyaloq sözünü biz böyük hərflə yazırıq. Diyaloq sözünü böyük hərflə yazacaq, çünki cümlənin əvvəlində yazırıq. Və y hərfi olmur yazılış zamanı. Nöqtə nöqtə informasiya vasitəsidir. Nə informasiya vasitəsidir? Radio. Radio sözü cümlənin əvvəlində olduğu üçün böyük hərfə yazılacaq və y yazmırıq. Yəni, düzgün yazılışda y hərfi yoxdur. Hər sütunda səhv yazılmış sözü dairəyə al. Deməli, karandaşı seçim. Mətdəb, elan, təəccüb. Elan sözündə bir dənə e olur. Cəmaat, inşaat, məna. Məna sözündə bir dənə ə olur. Təsir, maaş, təəssüf. Burada təsir sözündə bir dənə ə olur. Deməli, yanlış sözləri dairəyə aldıq. Yəni, tam dairəyə də oxşamır, amma haşiyə aldıq deyək. Yanlış yazılmış sözləri düzəldərək cümlələri yenidən yaz. Anası Naibəni mayinə üçün xəstəxanaya apardı. Deməli, uşaqlar, burada Naibə sözündə y olmayacaq, olacaq. Anası Naibəni mayinə üçün yox, müayinə üçün.
Deməli, mən burada sözlərin düzgün formasını yazacağım. Siz cümləni yazanda həmin sözlərin düzgün formasını yazacaqsınız. Məsəl üçün, bax, anası anası Naibəni anası Naibəni müayinə üçün xəstəxanaya apardı. Daha sonra baxın düzgün formanı aşağıya köçürəcəksiniz. Elə baxın buradan başlayaraq. Faiq stadionda futbol oyununa tamaşa edir. Deməli, Faiq sözünü Faiq yazacaqsınız. Stadion sözünü isə stadionda. Deməli, stadion sözündə y yoxdur, Faiq sözündə y yoxdur. Yəni siz cümləni yazanda sözləri düzgün köçürəcəksiniz burada. Səidə balaca qardaşını təəccüblə süzdü. Deməli, Səidə sözündə y yoxdur. Səidə bir də təəccüb sözündə təəccüb sözündə iki ə var. Səidə təəccüblə. Deməli, burada Səidə yazacaqsınız. Səidə balaca qardaşını təəccüblə süzdü. Saadət uşaqları həyətdə oynamağa çağırdı. Saadət yox, səadət uşaqları həyətdə oynamağa çağırdı. Burada isə yalnız səadət sözü yanlış yazdı. Düzgün forması səadətdir. Verilmiş izahlara uyğun varlıq adlarını yaz. 60 dəqiqədən ibarət vaxt ölçüsü. Deməli, saat, su heyvanlarını saxlamaq üçün şüşə qab, akvariyum, şeir müəllifi, şair. Ümumiləşdirici təkrar. Mətni oxu və adlandır. Sahib cin atına minmişdi. O, otağa daxil olub uca səslə dedi. Belə şey olar, məgər mənim əyləmə hüququm yoxdur. Mən kompüterdə oynamaq istəyirəm, amma Faiq macal vermir. Balaca olanda nə olar? Adamın hüquqlarını tapdıyarlar. Ata təəccüblə dedi. Sahib, deyəsən hüquqlarını yaxşı bilirsən. Bunu sənə kim öyrədib? Müəllimimiz. O deyir ki, uşaq hüquqlarının müdafiəsi haqqında beynəlxalq sənəd var. O, orada bütün hüquqlarımız göstərilib. Lap yaxşı. Bəs müəllimimiz başa salmayıb ki, uşaqların hüquqları ilə yanaşı vəzifələri də var. Dərs oxumaq, böyüklərin sözünə qulaq asmaq, milli mənəvi dəyərlərimizi qorumaq. Başa düşmək lazımdır ki, hamının əylənmək hüququ var. Bir-birinin hüququna hörmətlə yanaşmaq ailə üzvlərinin vəzifəsidir. Uşaqlar, siz bu mətni necə adlandırardınız və həmin adlandırdığınız başlığı da burada verilmiş boşluğa qeyd edəcəksiniz. Deməli, mətnin adını, əgər mətndə hüquq və vəzifələrimizdən danışılırsa, biz mətnimizin adını hüquq və vəzifələr qoya bilərik. Hüquq və vəzifələr. Tapşırıq B-yə baxaq. Səncə, ata sahibə hansı məsləhətləri verə bilər? Deməli, vətəni qorumağı, onu sevməyi, təbiəti qorumağı, özünün kiçiklərə qayğı ilə yanaşmağı məsləhət verə bilər. Tapşırıq C-yə baxaq. Mətndə altına xətt çəkilmiş sözləri düzgün yaz. Deməli, burada altına xətt çəkilmiş sözlər. Kompüterdə olmalıdır. Kompüter. Faiq yox, Faiq. Təəccüblə sözündə bilirik ki, iki dənə ə var. Təəccüblə. Müəllimimiz yox, müəllimimiz. Müəllimimiz. Müdafiəsi yox, müdafiəsi. Deməli, mətndə fərqləndirilmiş frazoloji birləşmələri bir sözlə ifadə edib yaz. Baxırıq. Cin atına minmişdi, macal vermir, başa salmayıb, başa düşmək, qulaq asmaq. Bunlar frazoloji birləşmədir və biz bunları bir sözlə ifadə edib yazacaq.
Deməli, burada din atına minmək əsəbləşmək deməkdir. Macal vermir, yəni vaxt vermir, imkan vermir deməkdir. Sadəcə bir sözü ifadə edin dediyi üçün vaxt yazmışam. Amma əslində qalsa doğru forması vaxt vermək deməkdir. Başa salmaq, anlatmaq, başa düşmək, anlamaq, qulaq asmaq isə dinləmək deməkdir. Qarabağ ana yurdum. Öyrəndiyim məlumatlar əsasında cümlələri tamamla. Kim Qarabağ şikəstəsinin mahir ifaçısıdır? Deməli, birinci yazırıq Xan Şuşinski. Xan Şuşinski. Deməli, burada Xan Şuşinski sözünü yazırsınız. Nə vaxt Milli Musiqi Günü qeyd olunur? 18 sentyabr. Qarabağ şikəstəsinin musiqisi kimə məxsusdur? Yazırıq. Aşıq Vali. Harada el şənlikləri, at yarışları keçirilir? Bunu gəlin yazaq cıdır düz. Yəni Şuşa da yaza bilərik, cıdır düz yaza bilərik. Gəlin yazaq cıdır düzündə el şənlikləri, at yarışları keçirilir. Üzeyir Hacıbəyov uşaqlıq illərini harada keçirib? Yazırıq. Üzeyir Hacıbəyov uşaqlıq illərini Şuşada keçirib. Hansı rəqs 19-cu əsrdə Ağdamda yaranıb? Yazırıq. Uzun dərə rəqsi 19-cu əsrdə Ağdamda yaranıb. Göy rənglə verilmiş cümlə hansı fikri təsdiq edir? 19-cu əsrdə Şuşada 95 şair, 38 xanəndə, 18 memar var imiş. Gəlin baxaq bu cümlə hansı fikri təsdiq edir? Qarabağ xanının sarayında tez-tez şeir məclisləri qurulardı. Şuşa Azərbaycanın mədəniyyət mərkəzidir. Muğam yaradan və ifa edən sənətkarlar xanəndə adlanır. Uşaqlar, burada hər halda siz də başa düşdünüz ki, B variantı daha uyğundur. Niyə? Çünki Şuşa Azərbaycanın mədəniyyət mərkəzidir. Bizim mədəniyyətimizdə nələr daxildir? Şairlər, musiqiçilər, memarlar, rəssamlar və bu göy cümlədə də göy rənglə vermiş cümlədə də şairlərdən, xanəndələrdən, memarlardan danışılır. Aşağıdakı sualların köməyi ilə işğaldan azad edilmiş torpaqlara səfər adlı mətin yaz. Deməli, suallar belədir. Daha çox hansı şəhərə getmək istəyirsən? Nə üçün həmin yeri görmək istəyirsən? Getmək istədiyin yer haqqında nə bilirsən? Deməli, qısa şəkildə yaza bilərik ki, işğaldan azad edilmiş Şuşa şəhərinə getmək mənim ən böyük arzumdur. Çünki Şuşa mədəniyyətin beşiyidir. Şuşa Natəvan, Üzeyir Hacıbəyli və başqa tanınmış şəxslərin doğma yurdudur. Qarabağ xanlığı söz boğçasından izahların aid olduğu sözləri müəyyən edib krossvordu tamamla. Soldan sağa. İkinci, üçüncü, beşinci və altıncı sözlərin mənasını, ifadələrin, fikirlərin mənasını yazacaq. Yuxarıdan aşağıya isə birinci və dördüncü izahların açıqlamasını. Hökümdar, gəlin birinciyə baxaq. Bir şeyin bünövrəsini qoyan, yaradan şəxs. Uşaqlar, bu bani adlanır. Nə isə banisi? Bani. Məcburən uzaq bir yerə köçürmə cəzası. Gəlin, dördüncünü saxlayaq, hələ ikinciyə baxaq. Hökümdar sarayında yüksək vəzifə tutan şəxs bu olacaq əyan. Üçüncü, ölən adamdan sonra qalan mal mülk miras. Dördüncü, məcburən uzaq bir yerə köçürmə cəzası, sürgün. Görsünüz, mən bunu yuxarıdan aşağı yazıram. Sürgün.
Dövlət başçısının məskunlaşdığı yer. Burada olacaq iqamətgah. İqamət. M hərfim oxşamadı M hərfinə. Amma siz oxşadın. İqamətgah. Altıncıya baxaq. Toplumda qazanılan hörmət, etibar, nüfuz. Nüfuz. Tapşırıq B-yə baxaq. Mətnin məzmununa uyğun olaraq Pənahəli xanla bağlı məlumat vərəqini tamamla. Yaşadığı illər. Deməli, Pənahəli xanın yaşadığı illəri baxan onun şəklinin altına veriblər. 1693-1763. Deməli, mənsub olduğu soya yazırsınız. Cavanşirlər, Cavanşirlər. Yaratdığı dövlət. Deməli, yaratdığı dövlət yazırıq. Qarabağ xanlığı. Deməli, tikdirdiyi qalalar. Bayat, Şahbulaq və Şuşa. Əlavə məlumatlar. Yəni, siz Pənahəli xanla bağlı əlavə hansı məlumatları bilirsinizsə, onları da aşağıya qeyd eləyə bilərsiniz. Deməli, yaşadığı illər 1693-1763, Cavanşirlər soyundandır, Qarabağ xanlığı yaratdığı dövlətdir, tikdirdiyi qalalar Bayat, Şahbulaq, Şuşa və əlavə məlumat olaraq da yaza bilərik ki, Şuşa şəhəri xanın şərəfinə Pənahabad adlandırılır.